Allah Teala buyurur ki, onlar ki Allah tərəfindən canları alındı, onların ki can alan mələklər onlara yetişdilər və onlar mütləq Allaha tərəf qayıdacaqlar. Amma qayıtmaq necə olacaq? Bax, bu hər bir insan üçün Allahı öz arasında bir sir olaraq qalır. Allah tərəfinə necə qayıdacaq? Və hər bir insan da buyurur, Kur'an'ın başka bir ayetinde Allah Teala buyurur ki, Er-Rahman suresinde Kullu men aleyhe fan ve yebqa vechhe rabbike zülcelal ve ikram. Allah Teala buyurur ki, yer üzerinde ne varsa her bir şey fanidir. Bunu məgər biz demirik. Her vaxt biz deyirik ki, dünyada ne varsa fanidir. Ve her bir şey fanidir. Və Allaha tərəf biz qayıdacağıq və nə varsa dünyada hər bir işin sahibi Allah-u Teala'dır. Nə görürüksə, mülk, maşın, ev, uşaq, nə varsa bunların hamısının sahibi sözdə bizik. Amma əsas mütəala Allah'dır bunların sahibi. Və biz özümüz də Allaha tərəf qayıdacağıq, özümüzün də öz sahibimiz mütəala Allah'dır. Ona görə Həzrəti Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İmam Həsən və İmam Hüseyin cənnət zamanlardır, onları sevin. Və o sevgini qəlbinizdə, dilinizdə şüar edin və onunla yaşayın və onları sevsəniz, inşallah cənnət əhli olarsınız. Peyğəmbər bundan artıq daha nə deməlidir? Bundan gözəl, müdrik söz ola bilər həyatda. Peyğəmbər cənnəti gelməyində yolunu deyir. Allah-u Teala hədis-i qüdsüdə Peyğəmbərimizə buyurur ki, ya Peyğəmbər, yaratdığım insanları mən cənnət üçün yaratmışam. Sözlərə bir diqqət edin. Yaratdığım insanları cənnət üçün yaratmışam. Mən onları o qədər sevirəm ki, insanları o qədər sevirəm ki, mən onları cənnətin də kiçik olduğunu onlar üçün hiss edirəm. Və onlar ən âli məqamlardadırlar. Cənnətdə də böyük məqamlardadırlar. Quran-ı Kərimdə Allah-u Teala cənnətlərin adını çəkir. Mən bir cümlədə bunu qeyd eləmişəm. Bunun üstündə istəmirəm çox deyəm. Orada Ədil, Nəim, Firdos, yəni Allah-u Teala bu cənnətlərin adını çəkir. İndi belə bir sual yaranır. Cənnət bir dənə mərhələdirsə, hansı oraya gedəcəkdir? Cənnətin bir dənə mərhələsi var. Ya cənnət əhli ol, ya cəhənnəm əhli ol. Amma yox, cənnətin məqamları var. O cənnətin məqamlarının içərisində o məqam ki, sən cənnət zamanlarının yanında olasan. Peyğəmbərin əziz balasının, Peyğəmbərin yanında olasan, onun balasının yanında olasan. Və o ən bir âli bir məqamdır. O məqamda ki, dünya, necə ki Allah-u Teala buyurur, kullu mən aleyhə fan, yəni fanilik yoxdur da orada. 70 il qalacaq, 60 il qalacaq, belə bir müddət yoxdur. O dünya sondur. Biz dünyaya gəlmişik, bir müddət yaşayıb, ömrümüzü, öz işimizi, öz missiyamızı tamamlayıb, bir gün qovuşub çıxıb gələcək Allah tərəfindən. Allah bütün böyüklərimizi rəhmət eləsin. 30 il, 25 il bundan qabaq məscidimizdə bizimlə çiyin-çiyinə namaz qılan kişilər, bizimlə bir yerdə əzadarlıq edən kişilər, hamı yoxdur aramızda. Hamısı Allah dərgahına qovuşdular. Allah onların ruhlarını şad eləsin. Biz də bir gün yox olacaq. Bizim burada oturan o körbələrimizi Allah'ı bir nəsib eləsin. Onlar bizim haqqımızda deyəcəklər ki, bu insanlar əzadarlıq edir bizdən böyük adamlar. Və biz bu məclisləri onlardan öyrənmişik. Biz necə uşaqlıqda öyrəndik, onlar da bizi xatırlayacaqlar. Ona görə dünya fanidir. Amma ahirət isə əbədidir. Əbədiliyi də ondan irəli gəlir ki, Allah deyir öz Peyğəmbərinə ki, bir gün hamınız Allahın huzuruna qayıdacaqsınız, əbədiyyətə qovuşacaqsınız. Və əbədiyyətə qovuşduğunuz mərhələdə onda biləcəksiniz ki, Peyğəmbər balasının yanında olmaq lazımdır. Onda biləcəksiniz ki, hansı ən
əməllərə daha üstünlük vermək lazım idi ki, biz onlara üstünlük vermədik. Ona görə bu məclislər bizim həyatımızın, bizim ömrümüzün, keçdiyimiz saatlarımızın, dəqiqələrimizin ən gözəl mərhələləridir ki, Allah bizə bu nəsib edir. Allah bu məqamları bizə nəsib edir. Peyğəmbərimizin əziz babası, Həzrəti İmam Hüseyin əleyhissalamın bugünkü gündən ta ki Aşura gününə qədər çox çətin bir günlər başlayır. Bu gündən baxaraq mən bəzi sosial şəbəkələrdə yazırlar ki, İmam Hüseyin Aşura günü şəhadətə çatır. Aşura günü Allah lənətləsin Yezid və Məsəd, İbn Ziyad bu qatillər tərəfindən o şəhadət şərbətindən keçirir. Bu 10 gün əza saxlanılır. Bu 10 günün mənası nədir? Bəziləri bunu tənqid edirlər, bəziləri buna icanə yanaşırlar. Bir dəstə insan İmam Hüseyni sevərək özünü göstərməklə insanlara biz İmam Hüseyni sevirik, amma bu zülmə yox. İmam Hüseynin Aşura günündən sonra ona öz sevgimizi göstərmişik. Onun şəhadətindən sonra. Və onun o qabaq ki 9 gün ki var, yəni o 9 gün onlar üçün çox önəmli olmadığını biruzə yaptırırlar. Bir dəstə insanlar İmam Hüseyni tanıyırlar. Bilirsiniz necə tanıyırlar? Yalnız şəfaət üçün. O bizə şəfaət eləsin. Elə çəkini düşəndə, dərdi düşəndə, ağırlı bir işi düşəndə, necə ki o bəzi adamlar var, bir dənə çəkini düşəndə Allah yanına düşən kimi İmam Hüseyni də zikr edirlər. Bir dəstə insanlar var ki, onlar gecə-gündüz dillərində Həzrət İmam Hüseyni. Onlar Məhərrəm ayı, onlar Zilqədə ayı, Zilhəccə, Şəvval ayı yox, hər ayda onlar yad edirlər. Hər saatında yad edirlər. Hər yedikləri yeməkdə, içdikləri suda Salamullah Hüseyin şəhid sözünü deyirlər. Əsl aşıqlar olmalıdır. Onlar üçün Məhərrəm səfər yoxdur. Onlar üçün hər gün İmam Hüseynin şəhadəti olur. Onun üçün onlar üçün hər gün Aşura, hər gün Kərbaladır. Bu 9 gün məsələsinə gəldikdə isə insanlığın, bəşəriyyətin ən çetin dəqiqələri, ən çetin saatları, ən çetin günləri Peyğəmbər ailəsi üçün elə bu günləridir. Allahın beytini bugün gelib ziyarət edir. Allah zəvallarımızın ziyarətini bu il qəbul etsin. Allah siz əzizləri nəsib etsin. Peyğəmbərin əziz balası Həzrəti İmam Hüseyin əleyhissalam Kərbəla hadisəsinə gəlməmişdən öncə bu hadisələr Zilhəccə ayında başlayır. Və Zilhəccə ayında Peyğəmbərin əziz balası Həzrət İmam Hüseyin ziyarətin yarımçılıq qoyub və Məkkədən uzaqlaşır. Təsəvvür edin ki, Məkkədə insan axını Peyğəmbər balası ziyarəti yarımçılıq qoyur. Məgər bunu Məkkəni, Kəbəni ziyarət edən zəvallar görmürlər ki, Peyğəmbərin balası Məkkəni, Haz ziyarətini, yarımçılıq ziyarətini edir, tərk edir ziyarətini. Bunlar hamısı gözəl görürlər. Və bilirsiniz ki, dünya müsəlmanları ildə bir dəfə vacib həccə hər bir insan gedir və hər ziyarətində insanlıq, bəşəriyyət bir yerə toplum şəkildə yığılırlar və orada ibadət edirlər. Vacib həcclərini yerinə getirirlər. Bunlar hamısını bilirdilər, amma Peyğəmbərin əziz balası Həzrət İmam Hüseyin hac ziyarətini yarımçılıq tərk edir və hədəfi isə Kərbala olur. Kərbala söyləyir. Tarixdə var ki, İmam Hüseyin əleyhissalamın o Kufəlilərin yazdıqları məktub və digər insanların, yəni Kufədən başqa şəhərlərin İmam Hüseyinə olan ehtiramı, hörməti məktublarla gəlir yetişir İmam Hüseyin. Biz səninləyik, biz Peyğəmbəri dilindən eşitdiyimiz sözlər, sənin haqqında dediyi sözlər gözəl bilirik
və biz sənin yanındayıq, səni dəstəkləyirik və sənin məqamın, sənin imamlığın bizim üçün önəmli kəsb edir və biz sənin dediklərinin, sənin sözlərinin ardınca gedən şəxsiyyətlər olacaq. Və sən harada olacaqsan, biz orada olacaq və öz sözləri ilə məktublar saysız hesabsız İmam Hüseyni göndərilir. Elə bir Kufənin özündə sənədlərdə var ki, 150 bindən çox məktub gedir İmam Hüseynə. Və mən bu gecə ilk Kərbəla şəhidlərindən Həzrəti Əli əleyhissalamın evladı, Həzrəti Əli əleyhissalamın qardaşının evladı Əqilin oğlu Müslümdən istərdim danışır. Müslüm ibn Əqilin oğlu ilk şəhidlərdən oldur. Və elə bir şəhadəti yetişdi ki, İmam Hüseyin əleyhissalam onu o şəhərə, yəni Kufə şəhərdən insanların ona olan sevgisini, ona olan mehribansılığını, ona olan bağlılıqlarını göstərmişdilər. Və İmam Hüseyin də Müslüm ibn Əqli ora göndərir və Müslümə bir söz deyir. Deyilən ki, yaxın vaxtda mən Kufə şəhərinə qayıdacağam. Və İmam Hüseyin Müslümü oraya göndərməklə nümayiş elətdirir ki, mən ən çox sevdiyim bir insanı, yəni öz əmin oğlunu, öz yaxınını bu şəhərə göndərir. Və onunla İmam Hüseyin əleyhissalam bir neçə insana da göstəriş verir ki, Müslüm ibn Əqillə bir yerdə Kufədə olasınız və onun yanında yer tutasınız. Müslüm ibn Əqilin Kufəyə gəlməyi, onun qarşılanması, onun hörmətlə, izzətlə qarşılanması Müslümü daha da sevindirir və İmam Hüseynin tərəfdarlarının olduğunu tezliklə Müslüm məktub şəklində yazır, imama göndərir ki, bəli, Kufə cəmaatı həqiqətən sənə öz sevgilərini nümayiş elətdirirlər və sənin yanındadırlar və səni sevirlər və nə qədər tez gəlsən Kufəyə yetişirəm və Kufə cəmaatı səni istəyirlər. Allah lənət eləsin. İbn Ziyadın Kufəyə gəlməsi, yəni İbn Ziyad Bəslənin varisi idi. Bəslədən tezliklə Kufəyə yetişməsi və Kufəyə daxil olanda ilk hədəfi Müslüm ibn Əqli tezliklə tapıb öldürmə hədəfinə birinci nail olmasını istəyir. Çünki bilir ki, İmam Hüseynin bu şəhərdə, Kufə şəhərində yalnız yeganə bir nümayəndəsi varsa, o da Müslüm ibn Əqlidir. Onu öldürməklə imamə bir mesaj verəcək, xəbərdarlıq edəcək ki, Kufə cəmaatı səninlə deyil. Və İbn Ziyad tarixdə var ki, Bəsrədə çox qanlar tökmüşdür, çox insanlar öldürmüşdür. Yəni, Kufənin valisi Namman idi, o da gözəl insan idi. Tarixdə var ki, Namman hər zaman Peyğəmbər Əhl-i-Beytini sevir və Peyğəmbər Əhl-i-Beytinin nikanı qalan insan olmuyor. Amma Nammanı Yezid lənətullahı uzaqlaşdırmaqla İbn Ziyadı ora göndərməklə insanların bir hədəfə yetişdirmək, onları qorxuzmaq, onlara əziyyət vermək, onları tezliklə Yezidin yanında yer tutmağa nümayiş elətdirir, göstərir və İbn Ziyad da birinci hədəfi elə insanları ələ almaq üçün müəyyən dünya almaq. Qadınlarını qızıl gümüşlə, kişilərini də nəfslərinin tabeciliyi ilə ələ kesilir. Və Kufə bütünlüklə İbn Ziyadın nəzarəti altında olur və hədəfi isə Müslüm ibn Əqili aradan götürmək olur. Və onun axtarışını elan edir ki, Müslüm ibn Əqili getirin və onu edam etdirir. Tarixdə var ki, Müslüm ibn Əqil tarixin hadisələrini mən bilirəm, bilənlər var, burada mən üstündə çox bunu deyamayacağım. Ağırlı-azılı tarix resimləri. Müslüm ibn Əqil Kufə küçələrində yalnız qalır, tənha qalır. Və gəlir bir dənə yeri yetişir ki, bir qapıya yetişir ki,
görür qaranlıq bir küçələr, qaranlıq bir şəhər, bir qapını döyüb bir qadın çıxır. Ondan bir içim su istəyir. Qadın gəlir, yetişir, üstümə suyu verir, tanımır. Görür ki, dodaqları parça tikəlir. Dodaqlarından qan gəlir. Və su içəndə dodağının qanı suya düşdüyü içə bilmirsin. Baxır belə qadın, deyir, sən ərəm, kimsən belə bu hala düşmüsən? Sən evin, eşqin bu şəhərdə yoxdur belə. Deyir, yox, mən bu şəhərə qonaq gəldim və mən bu şəhərə dəvət aldım və mən bu şəhərdə ehtiram gördüm. Sonra isə mən bu şəhərdə böyük hörmətsizliklər gördüm. Və bu şəhər hələ də anlaya bilmir ki, nələr itməyəcəklər, nələrə əldən verəcəklər. Biz bunları nə qədər zalimin əlindən, şeytanın əlindən qurtardıqsa, insanlar özləri gedib şeytana tələyə düşdülər və öz tələlərini özləri qurdular. Deyir, qadın belə baxdı, dedi, sən müslümin nəqilsən, mən də səni dəstək vermişəm və sənin ardında namaz qılmışam Kufədə, sən Kufənin şəhərlərini, bütün insanları özünə cəlb edən bir şəxsən, sən İmam Hüseynin əzizisən və gəl bizə qonaq ol günə. Tarixdə var ki, o qadın özü də qızılla, gümüşlə avlananlardan biridir. Və Müslümin arxasından adamı uzaqlaşdıranlardan biri də bu qadın özü idi. Və buradan Müslümin nəqilə xəbər yetişdirir ki, sən elə yaxşı insansan, gözəl insansan, mən səni istəyənlərdənəm, bir yandan da Kufə sarayına xəbər göndərir ki, Müslümin nəqlə axtarırsınızsa, o bizim evdədir. Allah lənət eləsin. İbn Ziyad bir neçə insan göndərir, sərkərdələrindən gedin onu getirir. İmam Hüseyn əleyhisselamın ən çətin ağlı-azlı hadisələri bu 9 gün ki var, burada nə qədər adamlar itirdi, nə qədər böyük şəxsiyyətlər itirdi. Və o şəxsiyyətlər sözlə, əməllə, belə desək, belə yetişdirməklə hazırlanan insanlar deyil. Onların hamısı Allah tərəfindən fikri istedada, Allah tərəfindən seçilmiş bir şəxsiyyətlərdir. Müslümin nəqil saraya gəldiyində İbn Ziyad bir ən sözü. Deyək, Müslüm, nə oldu adamlar ki, sənə dəstəklidirlər, sənə sevgi nümayiş etdirmişlər? Hanı adamlar, hanı arxanda o insanlar? Müslüm deyir, baxdı belə bir söz deyir. Ey İbn Ziyad, sən özün də bilirsən ki, bu insanlar sənə də sevmirlər. Və bir qorxu nümayiş etdirmirsən, insanlar sənə tərəfindədirlər. Əgər birdən sıxıntıya düşsən, bu adamlar səni də tənha qoyub gedəcəklər. Dedi, mən heç vaxt tənha qalmamışam. Sən bilirsən, mən nə qədər şəhərlərə valilik eləmişəm, böyülük eləmişəm və mən heç zaman işimdə müdirəməmişəm. Mən işimi bilən insanam. Və mən bilirəm ki, hansı insanlar mənə nə ziyanlar ola bilər və özümə söz vermişəm ki, dünyada nedənsə qorxuramsa, onu tezliklə dəf edin. Onu məhv edin ki, və mən o qorxunu aradan aparmaqla özümün qalibiyyəti yetişmiş kimi hesab edin. Və sənin bu şəhərə gəldiyin məni çox qorxundu. Amma indi çox rahatım. Müslümin nəqil dedi, mən bilirəm, sən məni öldürəcəksən, amma bir söz ki var, istəyirəm, deyəm və mən bir sadiq insana istəyirəm o sözü deyəm və o söz yetişsin. Dedi, burada sadiq adam Şüreh qazıdır. Ona deyirəm, o sənə sözünü yetişdirər. Şüreh qazı yerindən qalxdı, gəldi, Müslüm ona sözünü dedi. Öz vəsiyyətin, öz sözünü dedi. Və Müslümün yanından uzaqlaşıb, gəldi İbn Ziyada dedi. Dedi ki, bilirsən, Müslümün nəqil mənə nə dedi? Ey İbn Ziyad. Dedi, nə dedi? Deyir, mənə dedi ki, İmam Hüseynə məktub yaz, xəbər göndərgilən ki, Kufə cəmaatı bütünlüklə hamısının siması dönüb və sənə tərəf insanlar artıq qalmadı Kufədə.
Kufə bütünlüklə İbn Ziyadın əmrindədir və ona xidmət edirlər. Və son söz də bundan ibarətdir ki, İmam Hüseynə deyilən ki, Kufəyə gəlməsin. İndi görün, zalim İbn Ziyad nə deyir? Deyir, Şüreh qazı, bunu sənə dedilər, sirr olaraq dedi, deyirsən, mən işləyirsən. Bunu sənə sirr olaraq dedilər, bunu yetişdirməlisən. Niyə görə mənə dedilər? İndi görün, insanlar nə qədər qorxucu edilər. Hələ bunun Şüreh qazısı bugün deyir. Dedi, bunu sənə dedi, sən də mənə dedi. Və baxdı Müslümə güldü, Müslümün daha heç bir sözü olmadı. Baxdı belə, dedi, mən bir dənə sözüm var. Kaş sonunda Həzrəti Hüseyni görəydi. Tarixdə iki dənə mənbəyə yazırlar. Bir, tarixi mənbədə yazırlar ki, Müslümü qılıncla öldürüldü. Bir tarixi mənbədə yazırlar ki, Kufə sarayının damından Müslümü bıraxdılar yerə və oradan edam edilir. Və üzünü çevirdi bir Müslümün əmir, Həzrəti İmam Hüseynin məqamına, Kərbəlaya dedi, ya Hüseyin, salam olsun sənə. O bugünkü günlər Peyğəmbərimizin ağırlı, azılı, çetin bir balasının günləridir. Və artıq Müslümün əmir Zilhəcc ayında şəhadət şərbətindən keçmişdir. Və Kərbəlaya yetişəndə Həzrəti İmam Hüseyin ağa o artıq bilirdi ki, Müslüm yoxdur, o şəhadət şərbətindən keçdi. Artıq bütün insanların şəhadətə yetişməklərini Həzrəti İmam Hüseyin əleyhissalam xəbər verir ki, biz hamımız şəhadət şərbətinə keçəcəyik və zalimlər isə hədəfləri dini və dini dəyərləri aradan aparmalıdır. Bugünkü günlər Peyğəmbərimizin əziz qızı, xanım Zəhra salamullah əleyhanın ağırlı azlı günləridir. Həzrət əleyhissalamın, Peyğəmbər əhl-i Peyğəmbər ailəsinin ağırlı günləridir. Allah bizləri Peyğəmbər əhl-i beytindən ayrı salmasın. Allah bütün dua ibadətlərimizi ali dərəcədə qəbul etsin. Və bu əzablarlıq məclislərində Həzrət İmam Hüseyin məktəbindən bir anda izə olsun, əli boş yola salmasın. Və burada əyləşən siz əzizlərim, hər birinizin müəyyən çetinlik, müəyyən sıxıntılarımız, müəyyən işlərimizdə müşkillər var. Allah bütün çetinliklərimizi aradan qaldırsın. Allah bu əzablarlığı zamanı imanın dəftərində zəft eləsin. Qabənd aləm, qəlblərimizi Qur'an, Əhl-i Beyt nuru ilə nuraniyyət eşitsin. Bizləri bir an öz nəfsimizlə imtihana çəkməsin. Allah Teala ən böyük neymət olan əmrimizdir, əmrimizlə bizi imtihan eləməsin. Zamanı imanının zuhurunu təzil eləsin. Dualarımızı âli dərəcədə qəbul olan Peyğəmbər Əhl-i Beytinə, Kərbəla şəhidlərini, Həzrət İmam Hüseyin alayına məşhur olmaqda üç dənə qəlbə səlavatla yad edir.